Artıq müəssisələrini elektrik şəbəkəsinə qoşmaq istəyən sahibkarlar bunu 20 gün müddətində cəmi 2 prosedurla gerçəkləşdirə bilir. Tələbatı 150 kilovata qədər olan sahibkarlıq obyektlərinin elektrik şəbəkəsinə qoşulması üçün sahibkarın KOB evləri, Asan kommunal və Asan xidmət mərkəzlərinə yaxınlaşması kifayətdir. Bu, Prezident İlham Əliyevin ötən ilin sonunda imzaladığı fərmanla tənzimlənir. Prosedurların asanlaşdırılması üçün yaradılan imkanlar Azərbaycanın beynəlxalq reytinqlərdə elektrik şəbəkəsinə qoşulma göstəricilərinə əsasən irəliləməsinə imkan yaradıb. Texniki şuranın yaradılması, vahid pəncərə prinsipinə keçilməsi ki, asan xidmətdə bu xidmətlərin təşkili, eyni zamanda texniki şuranın və aidiyyəti qurumların razılaşdırmaların o prosesin içərisində olması, Azərişıq tərəfindən məhz perspektiv inkişaf və asan xidmətlə iş idarəsinin yaradılması, eyni zamanda həmin quraşdırma işlərinin, texniki şərtin, layihə sənədlərinin tərtibatının o 20 əvvəlki qaydada 24 gün sonra bugünkü göstərişdən 20 gün müddətinə işlərin icra olunması təbii ki, bu irəliləməyə əhəmiyyətli dərəcədə təsir edən amillərdir. Yanvar ayı ərzində 240 mövcud və inşa edilməkdə olan tikinti obyekti elektrik şəbəkəsinə qoşulub. Qoşulma haqları 2018-ci ildə Nazirlər Kabinetinin qəbul etdiyi qərarla tənzimlənir və mövcud şəbəkə anlayışına əsasən 400 metr məsafədə olan obyektin güc mərkəzlərinə qoşulması həyata keçirilir. Xidmətin keyfiyyətinin öyrənilməsi, eyni zamanda sahibkarların məmnunluğunun təmin olması məqsədi ilə onlarla müvafiq qurum nümayəndələri arasında görüşlər keçirilir. Fevral ayı üzrə də statistika aparılır. Bilirsiniz, bu prinsip olaraq qoşulmalar həyata keçirəndən sonra növbəti ayın 5-inə qədər biz həmin siyahını təqdim edirik kiçik orta biznes inkişafı agentliyinə. Sorğu onlar tərəfindən təşkil olunur və statistika olunur və bu günə qədər bəli, artıq 200-ə yaxın müraciət olubdur. Ötən ilin sonuna dək Azərişıq Açıq Səhmdar Cəmiyyəti güc mərkəzlərində sərbəst güclərin olub-olmamasına dair interaktiv xəritə yayımlayırdı. Lakin son düzəlişdən sonra bu məsələ öz aktuallığını itirib. Belə ki, enerji təchizatı müəssisəsi sərbəst gücün olub-olmamasına asılı olmayaraq 400 metr məsafədə yerləşən sahibkarlıq subyektlərinin elektrik şəbəkəsinə qoşulmasına görə məsuliyyət daşıyır. Bu məqsədlə sahibkarlarla görüşlər keçirilir. Yeni qaydaların tətbiqi ilə bağlı onların qarşılaşdıqları problemlər öyrənilir. Nailə Həsənova, Rauf Hüseynov, CBC.